Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün ilk çəkilişimiz Elşən qardaşın evindədir. Elşən qardaşın səhhəti ilə bağlı sizlərə məlumat verəcəyik. Bir neçə gündür izləyicilərimiz də Elşən qardaşın səhhəti ilə bağlı bizdən məlumat istəyirdilər. Bugün həm gəldi izləyicilərimizin arzusunu yerinə yetirək, həm də Elşən qardaşımız yenidən Bakı şəhərinə həkim müayinəsinə gedəcək. Həm də həkim müayinəsinə getməsi üçün Elşən qardaşa lazım olan vəsaiti çatdıracaq. Və bu günlərim bizim kənddə bildiyiniz kimi 3 mərasimidir. Kənan balanın anasının 3 mərasimidir. Bugün mənə çəkilişdə kömək edən əmmə oğlu Xəqani qardaşdır. Allah Xəqani qardaşın da canını sağ eləsin. Sağ olun, sağ olun. Allah nəvəsinə tezliklə şəfa versin inşallah. Sağ olun. Amin. Elşən qardaş, necəsən? Sağ olun, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Necədir vəziyyət? Biraz da vəziyyətdir, amma yaxşı mən istədiyim kimi işləmir. İşləyir, ağır işləyir. Həkim demişdi, 3 aydan sonra gəl, bir də baxaq. Ola bilər ki, 3 ay tamam olur yoxsa? Hə, ayın 5-i, 4-ü, 5-i mən gedim, onsuz ayın 6-sı, 3 ay, 5-ci, 6 bazara düşməsin. 3-cü, 4-cü gün gedim ki, görsəmim. O deyirdi ki, ola bilər ki, 3 aydan sonra nəsə 2-ci bir əməliyyat ola bilər də, yüngülvari. Hə, yüngülvari əməliyyat. Burada olacaq nəsə. Hə, işləməyin işləyir, prosto biraz ağırdır mənisi. Duram əyağa, amma prosto o əyağımı belə ata bilmirəm də, düz qalır. Qatlaya bilmirəm, qatlayıram zorla. İndi özün misal üçün, çəliyin köməkliyinə, kastinin köməkliyinə durub hərənə bilirsən? Yox, hərənəni tutamam, qatlayıb atamıyorum. Düz atır, da? Düz atıram, da. İstədiyim kimi edə bilirəm. Üç ay tamam, da. Aparat görsə də görə nə deyir. İnşallah. Bu işə bura görmüşük, əziyyət çəkmişik. İnşallah. Yaxşı olar, inşallah, yaxşı olar. İstəsən, sən də gedirək. Yəni, işim çoxdursa... Onsuz da çoxdur, şümərdin nərar çoxdur. Papana nə? Papa mənəcə xəbər gəldi, xalama əməliyyata girib ödüm. Məruzda da gedir, bayıldı, tək qaldı. Allah şəhər edir. Sağ olun. Elşə qardaş, nə qədər vəsait lazımdır həkimə gitmək? Lazımdır, indi burdan mən qapıdan bilib gedirəm də, maşını özüm bilirsəm, maşını aparırım, maşını gətirir, 120 maşını da ən aşağı. 120 vermədə maşını 100 verir. Elxanı deyirsən 100 verir. 100 verir, bu dəfə 100 verir. Həmin gərək sənə. Elxan şofir kimi getmir, baba, maçını edir, götürür, arabaya qoyur, kalyasını qoyur, aparır, aparır yenginə sağlığı, hamısını o edir. Orada heç kim olmur ki, hamısını edir. Ebi yoxdur, baxarıq da indi. Əlavə xərclərə nə qədər vəsait lazımdır? Bu, qeydiyyat var, 1.59 manat. Rengindir, o da 30-40 manat olur, 300 manat, 300 manat olsa nəsə, gedir gəlmək, rahat gedir gələk, nə olar olar. Bir daha 300, Allah şəfa versin, Allah yolunu açsın. Allah köməyimiz olsun, Allah bu insanların da canı sağ eləsin, amin. Bütün o qardaşlara can sağlığı, ruzuları bol olsun, amin. Can sağlığı. Həqiqə, adı bu vermək, o bütün 17 dəqiqə çəksin, çəkilişimiz qısa olar da. İnşallah gedək gələk görən ağırdır. İnşallah, inşallah, deyilər Elşən qardaş, bizim əlimizdə nə qədər sizin vəsaitimiz qalır. Gələk, otur, burada hesab alın. Deməli, sonuncu dəfə sizə 100 manat ödəyəndə qalmışdı. Hə, bu analizdən kağızı burada deyilə. 2025 manat. Hə, bu, öyrətdən analizdir. Sərdal laboratoriya. Görsə. Nə dedilər? Dərman yazdılar, dedi, prosto əməliyyat üst-üstə düşür. Həm böyrək deyir, təmizlənir. Yataqdasan da hərəkət eləmək lazımdır ki, o daş yığışmasın. Həm də dedən, yaxşıdır, o birbaşa gəlib düşür, o böyrək təmizlənir. Tabletka yazmışdılar. Burada, burada, onu da alırsın, 15 gündür, yatmışam, karotu, su yox, əssalam, əsənə sağ olun. Əla, deməli, Elşən qardaş, 2025 manat əlimizdə sizin vəsait var idi, bu gün onun 300 manatına çıxanda qalır 1725 manat. Deməli, 1725 manat.
Allah qoysa. İnşallah görəcəyəm də həkimə qərar verəcək. Allah kömək. O demişdi ki, 3 aydan sonra ola bilər ki, bir yüngül var nəsə terapiya yəni, nə bilmirəm, yüngül var əməliyyat da ola bilər. Deməli, görəcək nəsə qərar versin görək. İnşallah. Əziz izləyicilər, Sadiq balamız üçün də xeyirxah qardaşlarımız 3000 rubl vəsait göndərdi. Deməli, qardaşlar təxminən bir həftə bundan qabaq da 3000 rubl vəsait göndərmişdilər. Digər şəxsə, yəni ehtiyac olan şəxsə bugünkü 3000 rublu göndərən qardaşlar Saatlı Sabirabad Mingəçevirli qardaşlardır. Hərəsi 1000 rubl olmaqla cəm şəkildə 3000 rubl maddi yardım göndəriblər Sadiqə. Deməli Sadiq balamıza Sadiq balamızın hal-hazırda bizdə 4500 rubl vəsaiti var. Atası ilə də danışmışam. Atası da qeyd edir ki, haçan lazım olsa özümüz deyəcək kart vasitəsilə, ölkə daxili kart vasitəsilə yola salarsınız və deməli səhv etmirəmsə 2 nəfər şəxs də əlavə qardaşın evinə maddi yardım göndərdi. Bəli, 2 nəfər şəxsdir. Deməli 1 nəfər şəxs Rusiyadan naməlum şəxsdir. Qardaş WhatsApp-da yazmışdı ki, yazarsan ordumuzun naməlum əsgəri tərəfindən 500 rubl və ikinci şəxs isə Zaqatala rayon sakini Allah verdi əmi 1000 rubl göndərdi. Əmi 1000 rubl da Cavahir nənəyə göndərmişdi. Allah sana sağ eləsin. Ömrünü uzun eləsin. Amin. Amin inşallah. İnşallah ikinci çəkilişimizdə əzizlər Ömər bala ilə bağlı çəkiliş çəkəcəyik. İndi biz hal-hazırda buradan çəkilişimizi yekunlaşdıqdan sonra Bərdə rayonuna gedəcəyik. Plastik ustası ilə görüşüb. Deməli, Nizami qardaşın evinə gedəsi tikinti materialına bağlı, yəni plastikin nə qədər cəm məbləği edir, onu biz hesablayıb. Qordubadda dadaşımıza qeyd edəcəyik. Allah cəmi xəstələrimizə şəfa versin. Amin. Allah bütün xeyirxah insanlarımızın canını sağ eləsin, növbənimizin eləsin. Deməli, Cavahir nənəni də artıq deməli, əlimizdə Cavahir nənə üçün. Deməli, Ömər bala üçün, Ömər bala üçün. Əlimizdə var 2000 rubl 30 Azərbaycan manatı. Deməli, Cavahir nənə üçün var əlimizdə, deməli, 150 Azərbaycan manatı. İnşallah yaxşı olur. Alo. Bəli, bəli. Sağ olun, sağ olun. Buyur, qardaşım, buyur. Neçəyə gedər, Bəhruz? Gör, istəyirsə verdi, əlim aşağıdır. Səncə heylə karakon neçəyə olar? Bir real qiymətlərin ver də, gəlim götürüm, vəziyyətim pisdir. Hə. Heç nə, gör nə deyir qadan al. Heç nə qadan. Heç nə, verərsən, zəng eləyərsən, gəlib görüşərik. Deməli, Cavahir nənə üçün, əziz qardaşlar, əlimizdə var 150 manat və 1500 rubl, 2500 rubl. Deməli, 150 manat, 2500 rubl. Deməli, 150, üstə gələ 63 manat, 63 manat. 213 manat, 213 manat Cavahir nənənin artıq hesabında vəsaiti var, 213 manat. İnşallah bu ayın sonları, özünüz də bilirsiniz ki, Cavahir nənə gözlərindən əməliyyat ediləcək, təxminən 900 min manat vəsait tələb olunur. İnşallah ümid edirəm ki, hesabatda Cavahir nənə də lazım olan məbləği düzələr. Deməli, 213 manat.
Allah xeyir xalq qardaşlarımıza hamısına qarşı. Amin, Allah hamısına qarşı olsun, qoy eləsin. Ömürlərin uzun eləsin, Xəqan. Neçə dəyə qədər? 10 dəqiqə. Dinamikdən tutma, xarş edirəm. Allah hamısına qarşı olsun, qoy eləsin. Amin. Allah sənə də köməyin olsun, Elşən, sən də yaxşı qardaşdan. Sağ olsun, Allah köməyin olsun. Allah Elşən də köməyin olsun ki, elə sənə çəkib çıxılandıdır, əyən əməliyyət elətdi deyib. Bütün o pul göndərən qardaş bazılarını da Allah sənə sağ eləsin. Amin. Ömürlərin uzun eləsin ki, elə dəstək olurlar. Sağ olsun. Azərbaycan xalqına Allah canlarını sağ eləsin. Bax, çünki bu xeyrxalq işlərdəki köməkliyi eləyir. Allah onların hamısının canını sağ eləsin. Ömürlərini də uzun eləsin. Amin qardaş, Allah ruzu olsun, hamısını ruzu olsun, bol eləsin. Sağ olsunlar ki, belə köməkli eləyirlər. Eşən. Dəyəmək işçi çəkilir. Gedirik, söyləyəm. Qarşın sağlığınız, sağ olun, inşallah. Ay, bir də Mayıl xanım nömrəsini ver, məndə yoxdur. Ol əli. Bunu sonra götürərim. Reklam olar. Reklam olar. Çəkirsən öyle deyərdim. Çəkirsən. Hə, çəkirsən. Hə, çəkirsən. Sənə sevdik, yeni nömrəsi reklamdır. Deyirəm, nəsəl bir şey olardı. Ne olacaq? Deyirəm, nömrəm bütün dünya bilir. Qadir bir nəfər var, şərh bölməsində mənə axtarır, nömrəm axtarır ki, mənimlə seviyyada çıxar. Kimdir ki, o ilə? Tapa bilmir. Neçə vaxtı yazır ki, nömrəni yaz bura, səndən seviyyada çıxım. Görmür o nömrəm orada. Bilmir. Deyirəm, nömrəm oradadır, bütün dünya bilir mənim nömrəmi. Şəhət bölümdə yazışı, kişiliyin satırsa nömrəni qoy bura, sən nömrə söhbət edin. Deyirəm, nömrəm orada, ekranda. Neysə, gedəyək Xəqani qardaş. Gedəyək. Davay, geçəm. Sağ ol, köməyəm. Allah şəhəni versin. Sağ ol, qardaş. Allah köməyən olsun. Allah yaxşı qardaşların canını sağ eləsin ki, elə sağa kömək elədirər. Amin, amin.